Dövlət Aqrar İnkişaf Mərkəzlərinin yaradılması ilə ölkədə aqrar islahatların yeni mərhələsi başlayıb. Yeni fəaliyyətə başlayan Lənkəran Dövlət Aqrar İnkişaf Mərkəzində media üçün təqdimat keçirdi. Lənkəran Dövlət Aqrar İnkişaf Mərkəzində bitkiçilik, heyvandarlıq və texniki nəzarət üzrə ümumilikdə 68 növ xidmət göstərilir. Bu xidmətlər Kənd Təsərrüfatı Nazirliyi və onun tabeliyində olan Baş Dövlət Texniki Nəzarət Xidməti, Dövlət Baytarlıq Xidməti, Bitki Sortlarının Qeydiyyatı və Toxum Nəzarəti üzrə Dövlət Xidməti, Dövlət Fitosanitar Xidməti, Aqrar Elm və İnnovasiya Mərkəzi tərəfindən təqdim edilir. Dövlət Aqrar İnkişaf Mərkəzlərinin yaradılmasında əsas məqsəd Kənd Təsərrüfatı Nazirliyinin, şəhər və rayon bölmələrinin vahid mərkəzdən idarə edilməsini təmin etmək, fermerlər və kəndlilərlə əlaqələrin daha da gücləndirilməsi, həmçinin elektron xidmət və innovasiyaların tətbiqi istiqamətində maarifləndirici işlərin həyata keçirilməsidir. Dövlət Aqrar İnkişaf Mərkəzlərinin nəzdində fermer və koordinasiya şuraları da fəaliyyət göstərəcək. Lənkəranda Fermerlər Şurası artıq yaradılıb. Bizim şura Kənd Təsərrüfatı Nazirliyinin tövsiyəsi ilə sentyabr ayının əvvəllərində 7-sində yaradılmışdır və şuranın əsas məqsədi kənd təsərrüfatı sahəsində olan problemləri yerdə öyrənib və müvafiq olaraq təklif formasında Kənd Təsərrüfatı Nazirliyinə təqdim etməkdən ibarətdir. Dövlət Aqrar İnkişaf Mərkəzləri aqrar sektorda xidmətlərin göstərilməsində bir sıra üstünlüklər yaradır. Bu üstünlüklərdən vahid pəncərə prinsipinin tətbiqini, şəffaflığın artırılmasını, fermerlərlə əlaqələrin qurulması mexanizminin təkmilləşdirilməsini qeyd etmək olar. 10 ildən artıqdır ki, FEHO və İKEV-i yetişdirilməsi ilə məşğulam. Yəni, bizim bölgədə belə bir Dövlət Aqrar İnkişaf Mərkəzinin yaradılmasına həddindən artıq çox sevinirəm ki, yəni biz problemlərimiz olanda bundan qabaq həmişə Bakıya gedirdi, hansısa idarələrə gedirdi. İndi bütün bu problemlərimizin həllini biz gəlib burada rahatca öz problemlərimizi deyib həllin yolunu tapırıq. Dövlət Aqrar İnkişaf Mərkəzində bir laboratoriya və mərkəz fəaliyyət göstərir. Lənkəran Regional Agrokimiya Laboratoriyası əkinə yararlı torpaqların agrokimiyəvi tədqiqatlarını, pasportlaşmasını və kartoqramların hazırlanmasını həyata keçirir. Lənkəran Regional Toxum Sertifikatlaşdırma Mərkəzində isə toxumluq əkinlərin aprobasiyası təşkil edilir, toxumların keyfiyyət göstəriciləri müəyyənləşdirilir və sertifikatlaşdırma həyata keçirilir. Hikmət Əliyev, Rövşən Məmmədov, Bəhruz Niftəliyev, Xəbərlər.